Binəqədi rayonu Azadlıq prospektində yerləşən 5 mərtəbəli binanın 1-ci mərtəbəsində yanğın baş verib. Yanğın Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən qısa müddətdə söndürülüb. Biz hazırda yanğının baş verdiyi 1-ci mərtəbədəki evdəyik. Yanımızda isə bu evdə yaşayan Fazil Alyarov var. Fazil müəllim, necə baş verdi hadisə? Xanım, mən səhər-səhər işə gedirdim. Öyle qapını bağlayıb istəyirdim çox bayıra çıxam. Gördüm ki üstü duman götürdü qəfildən, burada səs saraq salıb cəmaata xəbərdarlıq elədik. Yanğın dəndəki bu elə bir vəziyyətdədir ki, burada 100 dənə, 1000 dənə kabellər gedir. Heç burada bilmək olmaz. Yəni bu kabellərin nizamsız düzülüşündən, nizamsız belə istifadəsindən görə belə oldu. Yanğın Xarici Dillər Universitetinin yataqxanasında olsa da binada tələbələr qalmırmış. Heç bir tələbə bu yataqxanada ya adı bizim olan yataqxanada qalmır. Ancaq qaçqınlar qalır və inşallah yaxın gələcəkdə ölkəmizdə bu vəziyyət həll olunub. Yaxın gələcəkdə onlar da öz dədə-baba yurtlarına yəqin qayıdacaqlar ki, biz bu binadan öz tələbələrimiz üçün istifadə edək. Sakinlərin sözlərinə görə yanğın 1-ci mərtəbədə olduğundan binadan çıxa bilməyən sakinlər özlərini pəncərədən atıb. Başdan heç nə yerimizdən durmuşduq. Yəni yerim də qalıb ortada. Yığmamışam. Məni bir dənə bacarının işçisi yendirdi. Bağladı belinə, ağzıma maskanı taxdı. 3-dən yendirdi 1-ci mərtəbəyə, həyətə. Bir qız özün tulladı. Ondan sonra da uşağı atdılar, uşağı tutduq. Ondan sonra arvat da tutmaq olmur axı bu. 100 kilo arvat. Arvat özün şapıldığını saldı yerə. İskoru götü getdi. Yanğın zamanı aşağı düşənlərdən birincisi ya ikincisi ilə mən idim. Həmin vaxtı çox güclü boğanacaq tüstü gəlirdi. Hətta Fövqəladə Hallar Nazirinin bir ikisi öz ağzındakı qaz balonunu çıxardıb qadına verdi. Qeyd edək ki, hadisə yerinə dərhal 9 təcili yardım briqadası cəlb olunub və Fövqəladə Hallar Nazirliyinin qüvvələri tərəfindən təhlükəsizlik tədbirləri görülüb. Yanğın yerini kəşfiyyata aparılarkən məlum olub ki, 1-ci mərtəbədə yerləşən 12 kvadrat metr sahədə mənzil əşyaları ilə birlikdə və əlavə olaraq 24 paqometr elektrik naqilləri yanmışdır. Binada qatı tüstülənmə, yanğın söndürənlərin işinə çətinlik yaratmasına baxmayaraq, qısa müddətdə yanğın genişlənməsinə imkan verilməyərək söndürülmüşdür. Onu da bildirək ki, ümumilikdə 45 nəfər bina sakini ərazidən təxliyə edilib. Ləman Salihova, Tural Əlizadə, APA TV.